Cəfər Cabbarlıadına Azərbaycan Film Kinostudiyasının 3-cü günün adamı bədii filmi Bolqarıstanda keçirilən 11-ci Safiyə Menar Film Festivalı çərçivəsində nümayiş etdirilib. Filmin təqdimatı Azərbaycanın Bolqarıstandakı səfirliyin təşkilatçılığı ilə Safiyanın kino evində keçirilmiş Azərbaycan kino gecəsində baş tutub. Azərbaycanın Bolqarıstandakı səfiri Nərgiz Qurbanova ötən il Azərbaycan kinosunun 120 illik yubileyinin qeyd olunduğunu qonaqların diqqətinə çatdıraraq, il ərzində Azərbaycan filmlərinin Bolqarıstan, Safiya, Burqaz, Varna, Plovdiv, Sozopol və Ruyan şəhərlərində nümayiş etdirildiyini bildirib. Üçüncü günün adamı filminin ssenarisindən söz açan səfir, onun 2014-cü ildə ölkəmizin işğal olunmuş Kəlbəcər rayonunda valideynlərinin qəbirlərini ziyarət edərkən Ermənistan silahlı qüvvələri tərəfindən girov götürülmüş Dirqəm Əskərovun və Şahbaz Quliyevin taleyini əks etdirdiyini söyləyib. Beynəlxalq ictimaiyyət tərəfindən sərt qınağa baxmayaraq Dirqəm Əskərovun və Şahbaz Quliyevin hələ də əsirlikdə olduğu vurğulanıb. O həmçinin filmin 2017-ci ildə Kanadada 41-ci Monreal Dünya Film Festivalı və Misirdə 39-cu Qahirə Beynəlxalq Film Festivalında nümayiş etdirildiyini, 5-ci Antakya Beynəlxalq Film Festivalında isə ən yaxşı kişi roluna görə mükafatına layiq görüldüyünü qeyd edib. Sevda Cəfərova, İqbal Hacıyev, Əfqan Poladlı, Azərtac, Safiya.